Data jurnalistik aslında. Bak bu rəqəmləri, bu məlumatları, bu görüntüləri bir yerə toplayıb, sadələşdirib insana başa düşə bilən formada təqdim olunmasına deyilir. Məlumatlar getdikcə artır və bu normaldır. İnsan sayı artır, avadanlıq sayı artır. Amma biz biraz kənara, biraz tarixçiyə baxmalıyıq. Baxın, datalar ətrafımızda yalnız rəqəmlərdən ibarət deyil. İndi hər şey rəqəmləşib və ətrafımızda bu rəqəmlər artdıqca dataların sayı artır. İndi siz istənilən adamı istənilən yerdə tapa bilərsiniz. Zəng edə bilərsiniz, danışa bilərsiniz. Deməli, onun haqqında çoxlu məlumatlar toplamaq olar. Onun səsini, onun görüntüsünü, onun fərqini, digər insanlardan fərqli düşüncələrini hətta rəqəmləşdirib yığa bilərsiniz. Deməli, data hər yandadır. Və data jurnalistikası, bax bu rəqəmləri, bu məlumatları, bu görüntüləri, bu bütün tip dataları bir yerə toplayıb, sadələşdirib insana başa düşə bilən formada təqdim olunmasına deyilir. Yəni, data jurnalistikası digər jurnalistika növlərindən nə ilə fərqlənir? Elə də fərqlənmir. Sadəcə olaraq, o, belə deyək, yeni baxış gətirir. Mən deyərdim ki, o, multimedia jurnalistikasının bir hissəsidir. Multimedia nə deməkdir? Yəni, müxtəlif medialarına məlumatların çatdırılması. Video var, səs var, görüntü var, podcastlar var. Yəni, müxtəlif növ medialar var. Biz də bir də ortaya dataların əsasında düzəlmiş vizuallaşmaları qoyuruq. Bu nə qədər yeni bir şeydir? Məncə, heç də yeni deyil. Məsələn, özüm araşdırdım ki, bəs Azərbaycanda data analizi və s. nə vaxt olub? Ümumiyyətlə, nəyisi vizuallaşdırma nə vaxtdan olub? Ən qədim sənətlərimizdən biri xalçaçılıq. Yəni, siz onun üzərinə baxsanız, xalçaların hər birinin ornamenti, nə bilim, bu göldü və s. digər ornamentlər, hər biri nəyisi deməkdir. Və ona hansısa bir məna verilir. Yəni, vizuallaşdırılırdı hansısa məlumatlar. Elə-belə, belə deyək də, sıfırdan nə gəldi, o çəkilmirdi onun üstündə. Xeyr, onun hər birinin mənası var idi. Və vizuallaşma xalçaçılıq üzərindən artıb. Yəni, ilk vizualizasiya artıq nəyəsə bir özündə data, yük, məlumat daşıyırdı. Bəs jurnalistikada, müasir jurnalistikada data jurnalistikası dövrü nə vaxt başlayıb? Bu, nə qədər qəribə olsa da, data jurnalistikanın banisi heç də jurnalist deyil. Yəni, mühəndisdir. Hətta deyək, məncə bu körpülərin və s. tikintisi ilə bağlı işləyən bir fransız jurnalist Minatdır. O neyinib? O ömrü boyu cəmi 50-yə yaxın vizualizasiya çəkib və o onun bütün çəkdikləri demək olar ki, data jurnalistikasının əsasıdır. Onun ən məşhur çəkdiyi vizuallaşma Napoleonun Rusiya səfəridir. Və Napoleonun niyə uduzduğunu başa salır. O göstərir, bir qalın xətlə göstərir Moskvaya qədər yolu. Ki, deməli, temperatur düşdükcə Napoleon ordusunun sayı, əsgər sayı azalırdı. Və faktiki olaraq soyuq, belə deyək, Napoleon ordusunun qırdığını göstərir və geriyə xətt gəlir. Gördük ki, nə qədər əsgər çıxmışdı Fransada və neçəsi qayıtdı. Görürük, necə azalır. Yəni, çox sadə bu böyük əsərlərin, elmi əsərlərin, tarixi əsərlərin vizuallaşmış qısa bir formasıdır. Yəni, biz çətin məlumatları, çətin qavranıla bilən məlumatları hamısını balaca bir məkana sığdıra bilirik data jurnalistikası çərçivəsində. Bu, 19-cu əsrin sonlarında jurnalistikaya gələndən sonra müxtəlif ölkələrdə istifadə olunurdu. Bəs niyə indi bu qədər populyardır? Yəni, data jurnalistikası sözü özünü təsadüf edib, belə deyək də, son 10 illiklərə. Niyə? Niyə? Çünki rəqəmsallaşma artır, dataların sayı artır. Və dünyada populyar olan open data, açıq mənbəli belə deyə, bazalar populyarlaşmağa başlayır. Ki, insanlar artıq bilirsiniz, nə hökumətlər, nə jurnalistlər, nə hansısa bir təşkilatlar çatdırmırlar bütün datanın analizi verməyə. Bu mümkün də deyil. O qədər ətrafımızda məlumat var ki. Ona görə o bazalar açırlar ki, buyurun, kim istəsə girsin, istifadə eləsin, analiz eləsin və ortaya bir nəticə qoysun.
Nəticələr adətən vizuallaşma formasında olur data jurnalistikasında. Yəni burada biz görə bilərik timeline deyirəm. Məsələn zaman üzərində, zamanla necə Minardın o misalında zaman üzərində hansısa bir rəqəm necə dəyişir? Hansısa bir hadisə necə dəyişir? Bu ola bilər hansısa bir qısa bir belə deyək, sütunlardan ibarət müqayisə. Biz baxa bilərik ki, deyək ki, Azərbaycanda vəziyyət necədir və Gürcüstanda vəziyyət necədir? Hər hansı, məsələn, turizm baxımından. Hə, Azərbaycanda, məsələn, deyək ki, 1 milyon turist gəlir, Gürcüstanda 2 milyon. Və müxtəlif izahlar əvəzində biz sadəcə o 2 dənə xətt çəkirik və insan gözlə dərhal görür, onu başa düşür. Və ikinci səbəb var burada. Yəni, yalnız dataların artması ilə bağlıdır. Bu, həm də insanların məlumatları necə götürməsi ilə bağlıdır. İndi məlumatların əksəriyyəti oxunur kiçik ekranlı alətlərdən, yəni mobil telefonlardan əsasən. Yəni, ekran balacalaşır, biz böyük şəkli, böyük hadisəni kiçik şəkildə görmək istəyirik. Çox tez görmək istəyirik, qavramaq istəyirik. Ona görə də bu da təsir edir. Bizim vaxtımız yoxdur. Yəni, biz telefonda nə qədər baxa bilərik bir məlumata bu sayılıq? Adi xəbərlər üçün maksimum 3 dəfə biz telefonu sürüşdürürüksə, ondan o tərəfə insanlar istəmir getsin. Yəni, 3 dəfə sürüşdürmək siz bütün məlumatı sığdırmalısınız. Sığdırmaq üçün də böyük məlumatları data jurnalistikası çox əla vasitədir. Amma eyni zamanda datanın nədən ibarət olması vacibdir? Yəni, bu statistik məlumatdırsa, statistika inam nə qədərdir? Məsələn, bir zarafat var data jurnalistlər arasında deyirlər ki, ən böyük yalan statistikadır. Yəni, biz baxmalıyıq, doğrudan da bunun bazası nədir? Mütləq yazılmalıdır, mütləq qeyd olunmalıdır ki, bu nədir ki, insanlarda inam formalaşsın. İnsanlar bilsin ki, doğrudan bu hadisə baş verir, yoxsa yox. Yəni, statistikanın bazası çox vacibdir burada məsələsi. Ümumiyyətlə, məlumatı, dataları haradan aldığımızı mütləq göstərməliyik. Data jurnalistikası prosesi necə gedir? Proses iki tərəfli ola bilər. Yəni, ola bilər ki, biz düşünürük ki, məsələn, Azərbaycanda hansı hadisə baş verir. Yəqin ki, datası, biz rəqəmlərə baxsaq, bu bizim ideyamızı, bizim fikirləşdiyimizi təsdiqləyəcək. Jurnalistlər baxırlar dataya və onun əsasında bir material yaradılır. Bu bir yoludur. İkinci yolda datadan irəli gəlir. Bizim əlimizdə data baza keçir və yaxud maraqlı rəqəmlər var, maraqlı məlumatlar var. Biz onun əsasında material formalaşdırmağa başlayırıq. Hər bir halda data jurnalistikasının bütün jurnalistikada olduğu kimi məqsədi insanlara nə maraqlıdırsa onu danışmaqdır. Yəni, biz maraqsız bir şey danışsa, o nə qədər gözəl vizuallaşsa da onun xeyri yoxdur. Azərbaycanda bəs nə problemlər var? Problemlər şaxələnib, yəni çox fərqli-fərqlidir. Və niyə data jurnalistikası Azərbaycanda inkişaf eləmir? Məhz bax, bu şaxələnmədən baxmaq lazımdır. Yəni, bir problem deyil, bir neçə şey var. Birincisi, bizdə belə databazalar demək olar ki, çox azdır və ona görə ortaya qoyula biləcək işlər də azdır. Mütləq lazımdır ki, bu databazalar kimsə açıqlasın və bunlar maşının, yəni avadanlığın, kodların, proqramların oxuna biləcək formada olsun. Yəni, sadəcə olaraq hansısa PDF səhifədə verirlər bəzi orqanlar. Onu oxumaq olmur. Yəni, düz deyə scraper və müxtəlif alətlərdən istifadə edib çalışıb eləmək olar. Amma, yəni, məqsəd adama, jurnalistə əziyyət vermək deyil. Məqsəd onun belə deyək, işini asanlaşdırmaqdır. Yəni, adi kodla versələr, yerləşdirsələr çox asan üsuldur. Adamlar da istifadə edirlər, jurnalistlər də rahat istifadə edirlər. Bu bir problemdir. Digər tərəfdən, jurnalist tərəfindən baxaq problemlərə. Niyə jurnalistlər getmirlər data jurnalistikaya? Birincisi, səbəb odur ki, onlar rəqəmlərdən qorxulur. Jurnalistika təhsili bizdə humanitar elmdir və siz onlara deyəndə ki, bilirsiniz, yoldaş jurnalistə, siz riyaziyyatı yaxşı bilməlisiniz, anlamalısınız, analiz eləməlisiniz, rəqəmləri müqayisə eləməlisiniz, bölməlisiniz, vurmalısınız, faiz almalısınız, dəhşətə gəlirlər. Konkret dəhşətə gəlirlər və gəlmirlər. Bu problemdir, bu böyük problemdir və jurnalistika təhsilindən başlamaq lazımdır. Bu anlayışı, bu bilikləri artıq belə deyək də, birinci kursdan universitetlərdə işdə birinci gündən vermək lazımdır ki, yalnız yazmaqdan ibarət deyil jurnalistik. Artıq deyil, çoxdan deyil. Biz yubanmışıqsa, bu bizim günahımızdır. İkinci məsələ,
Okey, siz rəqəmləri öyrətsəniz də yenə də o baza məsələsi var. O belə deyək, analiz, analitik bacarıqlar olmalıdır. Hər jurnalist onu bacarmır. Üçüncü məsələ vaxt baxımından. Data jurnalistika məhsulu tez əmələ gələn deyil. Siz oturub hansı mətbuat konfransında tez onu data jurnalistikası məhsuluna çevirə bilmirsiniz. Biraz vaxt lazımdır. Bəzən hətta böyük araşdırmalar və s. üçün daha çox vaxt lazımdır. Həftəyə ilə vaxt lazım olur. Nəticədə bir balaca qrafik olur və bunu redaksiyalar başa düşməlidir. Başa düşməlidir ki, buna mütləq çox vaxt ayırmaq lazımdır ki, yaxşı iş ortaya çıxsın. Redaksiyalar unutmamalıdırlar ki, data jurnalistikası materialı bir günlük oxunaqlıq deyib. Bu qalacaq saytda və yaxud da haradasa bazada və yaxud da deyək ki, YouTube-da və s. Və onu daimi trafik gətirəcək, daimi baxış gətirəcək. Çünki bu maraqlıdır, analiz edilib, bu yük daşıyır özündə. Uzun müddətli xarab olmaya məhsuldur. Digər məsələ, redaktorlar başa düşmür. Bu çox böyük problemdir Azərbaycan üçün. Redaktorların əksəriyyəti yenə də o humanitar bazalı, nə bilim, bir, ən azı 10 il, 15 il, 20 il və s. işləyir bu sahədə. Deyir, mən hər şeyi bilirim. Bilmirsiniz. Niyə bilmirsiniz? Çünki sizin öyrəndiniz yazı deyil bu. Burada analiz lazım, burada rəqə. Və icazə verin jurnalistlər, data jurnalistlər fərdi, belə deyək, müstəqil işləyə bilsinlər. Bunun qarşılığını yəni, siz rəqəmlərlə, sizin statistika ilə, reklamlarla qazanacaqsınız. Başqa, bəlkə sonunculardan biri də ondan ibarət ki, pul məsələsi var ortada. Yəni, siz əgər jurnalistə deyirsinizsə, get, buyur, araşdır bir mövzunu. Bir həftə, iki həftə buna gedirsə və bəzən daha çox. Redaktor düşündü ki, bu nə dərəcədə xeyirlidir? Yəni, mən jurnalisti saxlaya bilərəmmi? Bu çox realdır və məsələn, başqa ölkələrdə bunun necə inkişaf elətdirilir? Mən Azərbaycan üçün bu model məncə işləyə olar. Ayrıca data jurnalistlər qruplaşırlar bir komanda olaraq və onlar bir redaksiyaya yox, bir neçə sayta, bir neçə redaksiyaya birdən işləyirlər. Yəni, onlar sifariş qəbul edirlər, çünki hər bir redaksiya onun pulunu çatdıra bilməz. Amma, məsələn, 5-6 yer, 10 və s. yerdə işləsələr, yəni onlar üçün məhsullar versələr, fərqli-fərqli. Bunu mümkün eləmək olur. Sonuncu məsələ, niyə inkişaf eləmir? Çünki, dediyimiz kimi, statistika əhali tərəfindən bəzən saxta məlumat kimi qəbul olunur, əfsus ki. Və belə olan halda saxta məlumatların yayılması daha çox populyardır bəzən data jurnalistlər arasında. Çünki bir rəqəm oynatmaqla və yaxud da deyək, baza, başlama bazasından dəyişməklə belə bir təsəvvür yarada bilər ki, sanki bu artım çoxdur, amma siz başqa cür düzəldəndə o qrafiki, o artımın az olduğu görsənir. Yəni, vizual olaraq adamları aldatmaq mümkündür. Ona görə bu hansı standartlaşma gəlməlidir. Bu sahədə mütləq icma formalaşmalıdır data jurnalistlərin icması ki, bu həm də tənqid eləsinlər. Tənqid bazası olsun. Bu 1-2 jurnalistdən olmayacaq. Çoxlu jurnalistlər olsa, onlar analiz edirlər və saxtakarlığı ortaya çıxaracaqlar, sübut eləyəcək, cəmiyyət də inanacaq data jurnalistikaya.